Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Əməkdar artist Gövhər Rızayeva xəstəxanalıq olub. Sfera az xəbər verir ki, qarmon ifaçısı yıxılaraq ayağını sındırıb. O, şəhər xəstəxanalarının birində əməliyyat olunub. Hazırda sənətçinin vəziyyəti yaxşıdır. Olay qarmon ifaçısı ilə əlaqə saxlayıb. Səhəti ilə maraqlanmaq istəsə də, o, bununla bağlı sualı cavablandırmayıb. Allah şəfa versin.